Axşamınız xeyir olsun, əziz Binəqədi sakinləri. Biz bu günləri sizin görüşünüzə gəlmişik. Bildiyiniz kimi, Binəqədi 9 saylı 2-ci seçki dairəsindən Qarabağza təşkilatının sədri Akif Nağı namizədliyin irəli sürüb artıq qeydiyyatdan keçib. Biz sizlə bir, bu axşam gəlmişik bir səmimi bir görüşə. Mən bir daha Barat bəy, bizim qərargahımızın sədri, Səlahiyyətli nümayəndə hər birinizi salamladı. Mən də sizi salamlayıram. Xoş görüşmüşük. Və arz edirik ki, bizim bu ümidlə yanaşdığımız bu parlament seçkiləri ümidlərimizi doğrultsun. İnşallah elə də olar. Çünki bu hadisə baş verdi Azərbaycan siyasi həyatında. Ciddi bir hadisə baş verdi. Parlament buraxıldı. İndi parlamentin buraxılmasından sonra nəticə nədən ibarət olacaqdır? Cəmaatın istədiyi insanlar sərbəst şəkildə özünün təbliğatını aparıb, xalqın səsi ilə parlamentə düşəcək, yoxsa yox. Ən insanları düşündürən məsələ bundan ibarətdir. Və bu seçkiləri aparan insanlar da, Azərbaycanın rəhbərliyi də başa düşməlidirlər ki, dövlətin taleyi burada həll olunur. Əgər doğrudan da yenidən saxtakarlığa getsələr, yenidən istədikləri adamları təyin eləsələr, onda insanların ümidi bir dəfəli həm parlamentə, həm dövlətə sönə bilər. Bax, məsələnin mahiyyəti bundan ibarətdir. Mən özümü təqdim eləyirəm və sizin də nə sualınız varsa, sözünüz varsa deyə bilərsiniz. Bu günlər Azərbaycanın mərkəzində, paytaxtında, bölgələrində, Azərbaycandan kənarda nümayəndəliyi olan, şöbələri olan yeganə bir təşkilatdır. Ona görə biz bu haqdan gəlirik ki, mən Qarabağ Azad Təşkilatının rəhbəriyəm, biz Qarabağ Azad Təşkilatıyıq və biz namizədliyimizi veririk. Biz parlamentə düşmək istəyirik ki, parlamentdə həm Qarabağın səsi daha çox, daha ucadan eşidilsin. Qarabağ tələbi qoyulsun. Hamımızın, bütün Azərbaycanın bir dənə dərdi var. Yerdə qalan məsələlərin hamısını bir tər yola vermək olar, yavaş-yavaş düzələcəkdir. Kasıbçılıq da, imkansızlıq da. Amma Qarabağ məsələsi həll olunmalıdır. Qarabağ məsələsi öz həllini tapmalıdır. Birinci mənim xahişim ondan ibarətdir ki, o vətəndaş fəallığı olmalıdır. Hər kəs öz vətəndaş borcunu yerinə yetirməlidir. Seçkiyə gəlməlidir. Gəlmək, birinci xahişimiz, birinci müraciətimiz ondan ibarətdir ki, hər kəs öz vətəndaş borcunu yerinə yetirsin, gəlsin məntəqəyə səsini versin. Onun əvəzinə kiminsə səs verməsinə imkan yaratmasın. Gələndən sonra da təbiidir ki, biz namiz etdiyimiz vermiş isə mənim istəyim odur ki, mənə səs versinlər. Bu Qarabağla bağlı, ümumi məsələ ilə bağlı mövqeyimiz bundan ibarətdir. Digər məsələlərlə bağlı bizim buklətlərimiz paylanıbdır. Orada mənim platformam göstərilib ki, sosial məsələlərlə bağlı, digər məsələlərlə bağlı hansı məsələləri qabardırıq biz? Parlament hansı məsələləri qabardacaq? Təbiidir ki, burada parlamentin deputatı gəlib hansısa bir məsələni həll eləsin, yol çəksin və nə bilim nə eləsin. O deputatın statusu deyil. Kim onu kimsə deyirsə ki, bunu eləyəcəm, yanlış bir mövqedir. Deputat qanunvericiliyi qəbul olunmasına nail olmalıdır. Deputat hansı idarələrin, komitələrin, nazirliklərin işləməsinə nail olmalıdır ki, işləsin həmin nazirliklər ki, insanlar narazı qalmasınlar, insanların problemlərini həll eləsinlər. Mən sizə bir şey deyirəm. Bax, indi sizin bu müxalif qüvvələrə, realdan tutmuş, xalq cəbhəsindən tutmuş, müsavatdan tutmuş, indi çox, özünüz bilirsiniz, çoxdur. Cib müxalifədə çoxdur. Onların fəaliyyətində həqiqi müxalifət olan adamlarla bir necə deyim, bu biraz qorxulu deyə mən bilirəm. Yuxarıdan nəzarət edirlər ki, getdilər, onlarla danışıq apardılar, belirlər. Bu hamısı təhlükəlidir, mən hamısını bilirəm. Bəli. Amma gücü olan, real gücü olan, mitinglər təşkil eləyə bilən, mən heç bir partiyanın üzvü deyirəm, sizə bu başdan deyirəm. Real gücü olan, az çox fəaliyyətdə görürük də kimi daha çox tuturlar. Onlarla qarşılıqlı münasibətə girib, bu hakimiyyətin dəyişməyinə, nəsə, kömək eləmək. Çünki mən yenə də deyirəm, mən şəxsən mən özüm qəti əminəm ki, bu hakimiyyət durduqca Qarabağ söhbəti ümumiyyətlə olmayacaq. Olsa da, məsələn, ölkədə bir balaca aləm qarışsa, canlar sosial problemlərdə ayağa qalxsalar, onlar göstəriş verəcəklər, elə ermənilərlə də danışıb, başlayacaqlar müharibəni, iki gündən sonra saxlayacaqlar, millətə də deyəcəklər, görürsünüz, siz ayağa qalxan kimi istifadə edirlər. Onlar burada, siz məndən yaxşı bilirsiniz, bəli, bəli. Ona görə deyirəm ki, mən konkret, bu hakimiyyətin mövcudluğu dövründə Qarabağı azad eləmək qeyri-mümkündür. Təklifiniz nədir onda? Mənim təklifim odur ki, siz Qarabağ hərəkatısınız, azadlıq, siyasi partiya deyirsiniz ki, yox. Amma bəli. Siyasi partiyalarla, yəni real qüvvəsi olan siyasi partiyalarla bir əlaqəyə girib
elementar bir dənə Qarabağın azadlıq uğrunda bir miting keçirdi. Məsələn, o xalq hərəkatı elədi də, Azərbaycan xalq hərəkatı. Siz də əvvəl onlara dəstək verirdiniz, sonra gördünüz ki, mən bunların hamısını görürəm. Bəli, izləyirsiniz, çox sağ olun. Siz gördünüz orada Lökbatanda yığılanda, bu adı Qarabağın azadlığıdır. Amma biabır olduğu hər yerdə. Bəli, çünki çoxdur, mən özüm iştirakçı deyirdim, amma gedib baxdım ki, görüm nə şəraitdədir. İnstitutdan uşaqları yollayırlar. Tələbələri soruşursan ki, sən bura niyə gəlmirsən? Başı kim səni yolladı? Deyir, valla xəbərim yoxdur. İnstitutdan rektor çağırdı ki, bəs gedin orada işte. Bu müsibətdə o bitikdən sən onu eləməmək lazımdır. Bəli, doğrudur. Amma indi bəxş indi çıxış yolu nəyə biz? Mən də deyirəm ki, bu siyasi müxalifətlə, o cib müxalifətləri qoyuram bir qırağa. Hansını ki, real qüvvət, hansı ki, sizin onlara inamınız var. Heç olmasa onlarla bir yerdə danışıq aparıb, bir bu hakimiyyəti qorxuza biləcək, cəmaatda bir vətənpərvərlik ruhu oyada biləcək bir aksiya eləmək lazımdır. Aydındır. Mən sizin sualınıza cavab verirəm. Çox sağ olun. Məsələyə bu cür dərindən yanaşdığınıza görə, izlədiyinizə görə təşəkkür edirəm mən sizə. Hamısını qəşəng izləyirsiniz, gözəl də bilirsiniz. Birincisi, bir mövqeyim mən sizə deyim ki, hakimiyyət dəyişikliyi Qarabağın azad olunması üçün biz Qarabağ təşkilatları, mən özüm də çıxış yolu kimi baxmıram ona. Nə üçün? Çünki 1988-ci ildən üzü bu tərəfə Vəzirov hakimiyyətə gəldi, elan elədi ki, Vəzirov getməsə Qarabağ azad olunmayacaqdır. Vəzirov getdi, Qarabağ azad olunmadı, biraz da dərinə düşdük. Ayaz Mütəllibovun vaxtında şüar eləyirdi, bütün xalq hərəkatını şüar eləyirdi ki, Ayaz getməlidir, Ayaz getməsə məsələ həll olunmayacaq. O xalq səhifəsinin böyük səhifi idi də. Getdi, həll olunmadı. Sonra hətta xalqın özünü sevə-sevə gətirdiyi Əbülfəz Yeçibəy 5-6 aydı hakimiyyətə gəlmişdi. Artıq xalqın içərisində onlara qarşı mənfi bir münasibət formalaşdı ki, getməlidir, xatırlayırsa onların hamısını. Sevə-sevə. Yox, mən onun içindəyəm. Mən universitetin müəllimiydim. Texniki universitetin müəllimi, 2004-cü ildə mən texniki universitetdən çıxartdılar, ermənilər Bakıya gələndə etiraz eləmişdik. Mən universitetin müəllimiydim 93-cü ildə. Koridorda kimsə, tənəffüs vaxtı idi, kimsə dedi ki, Surətin dəstəsi cəngidədir, gənclikdədir, üzr istəyir. Dedilər, cəngidədir, belə bir cəngidən gəlir güya. Cəmaata belə çatdı ki, güya gənclikdədir. Bir urra başladı orada, tələbələr, müəllimlər ki, yəni canımız bunlardan qutardı, Surət gəldi. Surətə bir nicat yeri kimi baxırdı insanlar, o qədər o nifrət formalaşmışdı. Ona görə də mən deyirəm ki, hakimiyyət hökmən getməlidir, Qarabağ məsələsi həll olunacaqdır. O tezis özünü doğrultmadı, hər dəfə də biraz da pis düşdü, biraz da çalıya düşdü, xəndiyə düşdü, aşağı düşdü. İndi biz çıxış yolu kimi son 2 ildir, 3 ildir o mövqünün qoyuruq gün, hakimiyyətlə xalq, cəmiyyətlə iqtidar, müxalifətlə iqtidar hamısı bir yerdə Qarabağ məsələsi ətrafında birləşməlidir. Axı, biri olmur, özünüz görürsünüz ki, olmur. Bir dəqiq, deyirəm də mən indi onu. Və buna biz 2018-ci ildə, yəni bir ildən biraz çox, 2018-ci ilin may ayından başlayaraq bu tezisdən bir çıxış elədik. Və iyul ayında bütün partiyalara müraciət elədik. Deyirsə partiyalar, sizi eşidərlər, tanımış partiyalar. Və o dediyiniz o cibdi, nə bilim, heç onlara bölmürəm mən. Hamısını mən Azərbaycanın siyasi mühitinin reallığı kimi qəbul edirəm ki, xoşum gəldi, gəlmədi. Nə baxsa xəyanət edibdi, eləməyibdi. Hamısını Azərbaycanın siyasi mühitinin reallığı kimi mən baxıram ki, var. X, Y adlarını çəkmirəm ki, sonra başlayacaqlar inciməyə. Reallıq kimi qəbul edirəm ki, bu və digər formada Azərbaycanda siyasi proseslərə, o cümlədən Qarabağın azadlığı məsələsinə təsir eləmə imkanları var. Arxasında adamlar var. O prinsipdən çıxış elədik. Bütün partiya sədrlərinə danışdım. Yəni Musavatı ilə də, AXCB-si ilə, Milli Şurası ilə də, KXCB-si ilə də və Yeni Azərbaycan Partiyasının rəhbərliyinə rəsmi məktub göndərdik. Kim bizim bir ideyamız ondan ibarət ki, Qarabağ naminə hamımız birləşməliyik, bir yerdə mövqe ortaya qoymalıyıq, iradə ortaya qoymalıyıq. Bu məsələni mən həm də bax Avropada, Rusiyada, Türkiyədə, İranda, Gürcüstanda biz geniş bir şəbəkə yaratmışıq Qarabağın azadlığı naminə, Beynəlxalq Qarabağ Forumu. Və orada da məqsəd odur ki, Qarabağla bağlı həqiqətləri çatdırıq və mən son elə yaydan üzü bu tərəfə həm Rusiyada, həm Avropada səfərlərim oldu, Türkiyədə. Orada da mövqeyini qoyuruq ki, Qarabağın işğaldan azad olunması sizin o dediyiniz kimi hakimiyyət dəyişikliyi yox. Bütün dünyada, Azərbaycanda və bütün dünyada yaşayan azərbaycanlıların vahid iradəsindən keçir. Xarici nazir neçə vaxtdır Elmar Məmmədyarov heç bir iş görmür. Bəli. Siz Qarabağ Azadlıq Təşkilatı kimi savadı var ki. Bax bir belə adamlarınız varsa da təşkilatın özündə üzvünüz var da bir 50 nəfər yüzürəm. Bir 5 dəfə xarici nazirin yanında ayağı yalın belə
dura bilərdiniz orada? Ha? Aksiya keçirmək deyirsiniz. Aksiya keçirin, bəli. Bəli. Eləməyibsiniz ki, bu günə kimi. Eləmişim, çox eləmişim. Yox, mən xarici nazirin imini qalandı sizin evi bir təşkil eləməyibsiniz. Mən görməmişəm. Görməmişəm. Dəfələrlə eləmişəm. Yox, mən internetdə izləyirəm kim nə eləyir. Son illərdə ola bilər görməmişsiniz. Amma eləmişik onların da qarşısında. Ümumiyyətlə, bax, bu şeylər var. Mən bu anladım sizi. Birinci hissəsini ki, yəni... Bir-bir alimlərimiz var. Siz hamınız bir alim kimi toplayıb bir Qarabağ haqqında ümumiyyətlə çıxışın. Ya orada gələcək hansısa da alim məddaxlıq eləyəcək dövlət tərəfinə. Nədir, nədir, bir medal alsın, bir boyunduruq alsın oradan. Xüsusən, bu da alimlərimizin işi bundan ibarətdir.